Bana buradan gecə gün çıxmışam, ayakkabılarım getdi, özüm çıxdım. Qubanın gədi kəndində su yoxdur. Adamlar həyatlarını riskə ataraq, kənddəki kanaldan vedrələrlə çəkdikləri çirkli suyu durulduq məişətdə istifadə edirlər. Kənd sakinləri deyirlər ki, bu proses kanal kənarında səhərdən axşama dək davam edir. Bizim günümüz belədir. Suyumuz yoxdur. Mən qadın buradan düşüb su götürəm də. Bəlkə bu ip düşdüm. Nə olacaq bizim axırımız? 5 tane körpə uşaq var, nəvələr mənim evimdə. Suyum yoxdur ki, mən onların paltarını yuyum. Onları çimizdirim. Gündə bir neçə dəfə kanala su çəkməyə gəlirlər. Özü də ailəvi. Biri kəndir sallayır, biri su çəkir, biri suları çəlləklərə doldurur. Çox vaxt kəndin heyvanları da, adamları da bu su ilə qidalanmalı olur. Səs vermiş olsun. Bu keçdi obrə. Gərək bunlar bir resimdə olsun. Bunlar doğru. Səs vermiş olsun. Hələ səhər-səhər veribdir. Kəndlilər deyirlər ki, bu palçıqlı, iyili suyun xəstəlik mənbəyi olmasını yaxşı bilirlər. Amma nə etməli ki, bu suyu içməkdən başqa əlacları yoxdur. Bir yaşlı qadın deyir ki, bu kənddə hələ indiyə də gözü dolusu su görməyib. Evinin qarşısında suyu damla-damla süzülən krantı göstərir. Arvatlar dövür öldürür burada bir-birini ay balay. Dünənləri mənə gəldimlə qonşu burada saçmasa çalır. Suya görə. Allah bizə köküm yığışıb çıxıb gedib oturacaq Bakıda. Kənd tabi. Yaşayamıyoruz kənddə. Uşaqlarımızı çimizdirə bilmirik, paltar yuva bilmirik. Baş gözümüzü yuva bilmirik. Yaxın nədir bu, nədir bulunduruz? Qabımızı bulaşırmış sıra mındarlı mındarlı yuvarıq qoyruq oraya. İnliyib qalmışıq da, belə oynurlar. Baxan yoxdur bu kənddə. Bu su da elə, deməli suyu bağlayandan sonra, çəli bağlayandan sonra, 5-6 saatdan sonra, 10 saatdan sonra gələn su budur, yığılan su, damçıyla yığılan su budur. Bununla bir belə cəmaati suyla təmin etmək olmaz ki, malqaramız var. Baxın, bizdə insan da kəndçi deyənə görə buzluğunu çəkməliyik. Bizdə bir insan kimi yaşamaq istəyir o vaxtda. Xayiş ediyorum, bəlkə bu... Televizyonda görüb, bəlkə insafa gəlirlər. Bəlkə insafa gəlirlər və bizə bir şərait yaradır, biz də bir insan kimi yaşarız. Qubanın Su Kanal İdarəsinin rəisi Camı Mehdiyev isə deyir, əvvəl şəhər, sonra kəndlər. Gədir kənd. Kənddə hələ ki, verilib, bütün inşaat planına verilib, olan işlənilir də. Hələ ki, şəhərdir, işin Allah, yenə işin hələ şəhərdir. İçməli su deyil, xanım, mən içməli suyum üçün deyəm. O, sularıma su üçün deyilir. Durulduq, içirlər həm də onlar. Durulduq. Baxarıq, ancaq görür ki, biz orada. Bizim əməkdaşlarımız da çəkiliş aparıblar. Gedib, baxarıq bir daha, xanım, dəyib. Bu unvan içir su, unvan içirdən yuvurlar, gəlir oradan bitkədə, bu yığılan da unvan. Onu içirəm, qoyunlar səhər-səhər onu içdi. O qədər su yox idi ki, onu içdi, qoymadım ki, ölər sabunlu sudur. Bir sözlə, gədiklilər kəndirdən bərk yapışsınlar. Almağımız da, qonaqlıqsın, qabudurlar.